Yəni mən demək istirdim ki, yəni demokratiya çoxluğun hakimiyyəti də onca o deməkdir ki, bu çoxluğun hakimiyyəti azlığı əzməlidir, o çoxluq istiranlığını yaratmalıdır. Və bunu da artıq biz soruşmuruq. Yunan vaxtı bu məsələlər həll olunmamışdı, amma indiki dövrdə bu artıq konstitusiyalara qəbul olunur. O Bill of Rights filan deyirlər də. Yəni ki, hüquqlar bəyannamələrinə. İndi hər yerdə yoxdur. Məsələn, ABŞ konstitusiyasında hüquqlar hissəsi yoxdur. Bizdəm mən neçənci fəsil konstitusiyada hüquqlardır da. ABŞ konstitusiyası qəbul olanda hüquqlar hissəsi yox idi. O konstitusiyadan mən bir neçə sonra şu 4-ün sonra o qəbul olundu. Və vaxtda İngiltərədə o 1689-da Bill of Rights o qəbul olundu. Hüquqlar haqqında bəyanat. Yəni hamının əsas hüquqları var da, fərdi hüquqlar pozula bilməz bu formada. Və uzun müddət də ona görə də məsələn onlar baxırlar ki, bu çoxluq adətən kim olur cəmiyyətlərdə? Yəni uzun müddətdə tarixi e, prizmadan baxanda kasıblar, təhsilsizdər. Və o həmin o dəylən o filosoflar falan da deyirdi ki, yox da bu demokratik kasıbların ə təhsilsizlərin aşağılar hakiməti. Çünki çoxluq oldu onlar olduğuna görə o formadadır və ona görə bu uzun bir müddət demokratiya sözü mənfi kandidatasıda istifadə olunub. Çünki yo bu məsələn və demokratiyaya qarşı olanlar da bəzən elə deyirlər ki, yo bunlar diktatorun tərəfdarlarıdır. Yox. Onlar da dedilər ki, tam Roma da respublika adlandırırdılar tutalım bunu. Ola biraz daha aristokratik bir sistemin tərəftarı idilərdə bilirsiz. Amma yenə də aşağıların özünü ifadələməsi ifadə eləməsi üçün orada bir plebey tribulları falan bu, bu yəni nəfəsliyi var idi. Yəni yenə tamamilə boğulmamışdı. Amma onlar da yenə öz sistemlərini demokrat adlandırmırdılar, respublika adlandırırdılar. Və vaxtı tutum abuş konstitusiyası abuş yarananda konsi Kansusiyası, abuş konsisində demokrat sözü yoxdur yoxdular, yox heç yox, demokratik plan olardı, ona aşağıı bir şey kimi baxırdılar ki, yenə gələcəklər, kütlə hakimiyyəti kimi baxırdılar da. Yəni ki, bunlar e, gəlib aşağılar, gəlib yuxarılar, o çoxluq gəlib o varlı, daha təhsilli plan yuxarıları soyacaqlar, faydalanacaqlar və belə bir formada baxırdılar. Məsələn, Azərbaycan konstitusiyasında yazılır Azərbaycan demokratik hüquq respublikasıdır. Demokratiya yazılır da indi o məsələlər. Yazmır. Məsələ, Abş qanununda o yazılmır. Abş qanununda yazılır ki, Abş respublikadır. Daha çox abuş örnək olaraq Haranı götürüb, Qədim Romanı götürüb. Nə adlandırırlar ular? Senat adlandırırlar. Məsələn, Romada necə adlandırırlar senat və yaxud da abuşda konqresin yerləşdirdiyi yerləşdiyi o binaya nə deyirlər? Kapitol deyirlər də. Romada da həmin o təpənin adı Kapitoldur. Yəni daha çox ilhamlanıblar bunlar e, Roma respublikasından demokratiyadır. Çünki hələ o hələ 1718-ci əsrin axırlarına qədər hələ demokratiya sözü yenə də mənfi konotasiyada idi. Artıq 18-ci 19-cu əsrdən etibarən ki, artıq səs hüquqları genişləndi filan, genişləndi, 2-3 faizdə yoxdur, əhalinin geniş hissələri Fransa inqilabı, xalq belə deyədi, o popular popular o aşağılar da siyasətin müəyyən olunmasında iştirak etməyə başladılar. Artıq demokratiya sözü yavaş-yavaş nə oldu? Legitimləşdi. Və günü bu gün, məsəl üçün, bütün dövlətlərin, siyasi hakimiyyətlərin özlərini legitimləşdirmə, belə deyə də diskursu demokratiyadan keçir. Məsələn, Koreya özü də özünə nə deyir? Demokratikdir. Koreya Xalq Demokratik Respublikası. Bütün diktatorlar özlərinə nə deyirlər? Demokratik deyirlər. Yəni bunu dillər idarə olunan demokratiya, biri deyir, suveren demokratiya. Amma o demokratiya sözü artıq siyasi hakimiyyətlərin özlərini bir növ legitimləşdirmə formasını gördü. Yəni bir ara hamı ondan qaçırdı, yəni tarixi şey olaraq da evolyusiya olaraq. Amma indi isə olmayan da yalandan deməlidir ki, mən demokratiyam da, yoxsa bunun legitimliyi sayılmır. Başdırsa mənim demokratiya anlayışım belədir, filandır. Yaxşı, e, başqalar o demokratik institutların maketlərini yaratmağa da özləri olmasa da məzmunu, məsələn, parlamentdir, parlamentin maketini yaradır, məzmunu yoxdur. Yəni o formada və yaxud da tutum ki, digər institutların da maketlərini yaradılar, amma deyirlər ki, biz və yaxda o Şərqi Avropada da xalq demokratik respublikaları idi. İlan İran İslam Respublikası. Yəni onlar da konstitusiyasına baxanda respublika olsa da demokratik formada qeyd olunur. Yəni bu formada